Cəlilabad rayonunun Azərbaycan küçəsində yerləşən 4 binanın sakinləri binalarının qəzalı vəziyyətə düşdüyünə görə kirayə mənzillərə köçürülüblər. 6 aydır müxtəlif ünvanlarda mənzil kirayəliyib məskunlaşan ailələrə kirayə haqları ötən ilin sonuna qədər onların kart hesablarına köçürülüb. Yanvar ayındansa bilmədikləri səbəbdən kirayə haqqının ödənilməsi dayanıb. Burada yaşayırdıq, evimiz düzdü, qəzalı vəziyyətdiydi, qapımız örtülmürdü. Allah köməkləri olsun, nini, köçdülər. Biz də getdik hərəmiz bir tərəfə, Kürovqaya, Naqalovqaya, hərəmiz tərəfdə yaşayırıq. İndi bu kirayə qaldığımız evin yiyələri pulun istəyir. Pulumuzu da yanvar ayı verilməyib, fevralın uca axırıdır da. Sadə kirayədə qalırsınız? Avqust ayından qalırıq da hamımız. Biz 24 nömrəli binada yaşayırıq, bizi çıxartdılar evdən, vaxt qoydular. 300 manat dedilər. Mən ailə başçısını itirmiş biriyəm. Hər ayın 15-i də mənim ev pulumdur. Gedirəm and olsun Allaha hər ayın 15-i. Keçən ayın 15-i borc alıb vermişəm. Bu ayın da 15-i dünən bacımın yoldaşından alıb vermişəm. Mən indi hardan gətirəm? Sakinlər deyir ki, bir neçə dəfə aidiyyəti qurumlara müraciət etmələrinə baxmayaraq problem həllini tapmayıb. Məsələ ilə bağlı müraciət etdiyimiz Cəlilabad Mənzil İstismarı İdarəsindən bildirdilər ki, problemlə bağlı Nazirlər Kabinetinə artıq müraciət olunub. Qısa vaxt ərzində vəsait ayrılıb, sakinlərin kart hesabına yerləşdiriləcək. Elşan Feyzullayev, Sevinç Vaqif qızı, Xəzər Xəbər.